Bravo. Hə, çərşənbə günündə görüşürük sizinlə yenə. Üçüncü çərşənbə. Artıq Novruz bayramına saylı günlər qaldı. Yel çərşənbəsini yaşayırıq. Əziz həmvətənlərimiz, yel də öz çərşənbəsi olması ilə bərabər özünü də göstərir. Bugün küləkli. Dünən axşamdan artıq başladı o küləklər, çoğunlar. Bizim də evdə, yaşadığımız evdə, emin. Elə bir ki, pəncərlər şüvənli eləyir. Mən də deyirəm ki, bayra çıxsan, uçub gedərsən. Çıxırsan bayra ki, heç nə yox da. Elə belə külək var. Bilirsiniz də, biraz Bakıda küləklər şəhəri olduğuna görə, paytaxtda da külək daha çox olur. Küləkli, çoğunlu, soyuqlu, şaxtalı, istili havalara baxmayaraq, biz elə nəğməli dünya olaraq qarşınızdayıq. Bayramı mübarək Azərbaycan, çərşənbə mübarək olsun bütün azərbaycanlılarımız, həmvətənlərimiz. Xoş gördük, axşamınız xeyir. Hə, bugün çərşənbəni yaşayırıq, sabahda 8 mart tarixidir. Bizim əziz xanımlarımız, analarımız, bacılar, hər birinin 8 mart beynəlxalq qadınlar bayramıdır, qadınlar günüdür. Əslində, xanımlar üçün onu sevən, ona dəyər verən oğlu, həyat yoldaşı, sevdiyi şəxs hər zaman dəyər verməlidir, o günü gözləməyə ehtiyac yoxdur. Amma bu gün olaraq da, bir formal olaraq da onu da qeyd edirik ki, xanımları da həmin gün daha da sevindirək. Hədiyəli alan, hədiyəsi sabah təqdim edəcək, bütün bəylər gözləyirlər. O kişilərin deyirlər qara bayramıdır da həmin gün. Ucuz bir hədiyə ilə də sevindirmək olur, əsas odur ki, hədiyəni alasan. Bayramınız sabahda inşallah bəyləriniz tərəfindən, atalarınız, qardaşlarınız tərəfindən təbrik olacaq. Biz də indən təbrik edirik 8 martı sabahki bayramınızı. Düşdü əlindən. Yoxsa o bir göstəriş idi, göstərdin. Xoş gəlmişsiniz hər biriniz, axşamınız xeyir olsun, dəyərli dostlar. Vüqar sizə xoş gördük, hər biriniz xoş gəlmişsiniz. Mən istərdim elə bir sizlə də söhbət aparım. Çərşənbəniz mübarək olsun, ailənizin, sevdiklərinizin bayramı mübarək olsun. Necəsiniz? Çox sağ olun, qardaş. Var olasınız. Bütün xalqımızın bayramlarını təbrik edirik. Qarşıdan gələn 8 mart, bugün çərşənbə gündür. Bütün bayramlarımızı, bütün xalqımıza xoş günlər arzulayım. Amin. Dostlarımızı təqdim edək bəlkə? Hər birini təqdim etsin, yoxsa özlərindən soruşaq? Ehtiyac yoxdur. Gitarada kimdir? Gitarada kimdir? Rafael. Etibar. Zəhdan. Etibar. Sənan. Sənan. Rizvan. Rizvan. Vüsal. Məqsəd. Xoş gəlmişsiniz hər biriniz. Bir dənə tuş verin. Yağlı-yağlı. Başlayaq. Hə, axşam vaxtı bizə qonaq gələnlər kimlər var kimlər? Dəvət eləyəcəm öz ifaları ilə bizim bugünkü verilişimizə artıq onlarla bərabər start verək. Bayram günündə bizimlə bərabər uzaqdan gələn qonaqlarımız da var, elə Bakıdan gələnlər də var. Bizimlə bərabər özləri uzaq olsa da ürəkləri yaxın olanlardır. Elə ən uzaqdan gələn bir dostumuzu təqdim eləyəcəm, gəlsin. Uzun illərdir bizim münasibətimiz var, tanıyırıq. Və istərdim ki, bu gündə elə bizimlə bayram günündə öz ifası ilə sizin görüşünüzə gəlsin. Adil Şəmkirli gəlir, dostlar. Xalalar, əmlər, daylar, qardaşlar, bacılar
düşsünleyim, boşlar rəqsədə mən eyləyim, və gəlinə bir də təmiş söyləyim. Nişan olsun sözüm budur bu söhbətin məzəli bəy gəlindi bu nəzisin məzəli gəlsin tərif etsin bəy nəmişi onun da evində toy nişan olsun atalar analar hardadır daş xalalar əmlər daylar qardaşlar bacılar atalar analar hardadır daş xalalar əmlər daylar qardaşlar bacılar qoşular rəqsə dəvət eyləyin Gəlinə bir də təbrik söyləyin Qonşular rəqsə dəvət eyləyin Və gəlinə bir də təbrik söyləyin İbrahim kardeşim çok sağ olun. Bayramınız mübarek olsun kardeş. Çok sağ ol ki kardeşini unutmursan. Allah seni korusun. Allah elimizi, obamızı korusun. Bu güzel ansambl var olsunlar kardeş. Çok sağ olun. Şemkirden size çoklu çoklu salamlar. Ne var ne yok. Gel eyleşiyorum orada. Min şükür bugünümüze. Min şükür. Uzak yol qət elədin. Bugün geldin ha? Bəli, kardeş. Bakıda evin yoxdur bu paytaxta. Yox, özür istəyirəm. Bakıda kızım olur. Kızın aileli burada. Bəli, mən hə, baba olmuşam, baba olmuşam. Ay maşallah. Allah, olmayanlara kızdı. Qismət, kızdı. Aile balamıza salamlayıram burada. Salamlayıram. Neçə aylıqdır? 3 aylıqdır. Ay maşallah. Hə, olmayanlara kismət olsun. Baba olaraq nə hansı öhdəliklər yerə yetirmişsə 3 ayda? Gücüm çatan eləmişəm də qardaş, Allah'a qurban olum. Nə yaxşı bir, neçə ildir sənətdəsən? Bu 20 ildir artıq. 20 ildir nə yaxşı bir buralarda bir ev eləmədin özünə. Kardeş musiqiçilər, kardeşlerim bilir de, biz yeləsən kimi kasıflayırıq. Bugün onda yani yeləsən kəmbəsi bizi, sən kasıflamışsan. Bizə canımız sağ olsun. Əsas odur, ümumiyyətlə, doğru niyə eləmək? Evlatlara, doğmaya, qravaya deyəsən. Biz istəyirəm, mən Şəmkirdə yaşamağıma baxmayaraq, biz Qərbi Azərbaycandan gəlmiş. Vedibasar mahalından. Oradan da gəldi, sonra Şəmkirdə yaşadıq. Bugünə şükür də. Şükür Allah. Yavaş yavaş, hər şey gözəldir. Bizə can sağlığı olsun. Sənin neçə evladın var? Mənim 3 evladım var. İkisi qızdır, bir də oğlandı. Turan da burdadır. Turanın neçə yaşı var? Turan 6-cı sinifdə oxuyur. Bu gün sabah nəvəm böyüyəcək, elə eyni yaşdadılar. Mənim elə çox yaşım yoxdur, kardeş. Neçə yaşım var? 40 yaşım tamamdır.
tez ailə qurmusan da. Tez 17 yaşım. Sənətdə nə yenilik var? Sənətdə yenilik Allah'a qurban olum. Yavaş yavaş olur da. İnşallah. Mahnılarım var. Yaşayın. Yavaş yavaş. Bizə canımız sağ olsun qardaş. Həyatımız davam edir. Düzdür. Bu mahnını oxumusan atalar, analar. Bu mahnı, bu mahnının sözləri, musiqisi Marat Darvazlı var. Gözəl müğənni. Tanıyıram, tanıyıram. Qardaşımız o mahnı hədiyyə edibdi. Sağ olsun. Bu mahnını oxuyanı gətirib pul verirlər adlarını çəkənlər. Atalar, bizdə bəy tərəfi yoxdur Şəmkirdə. Amma sağ olsun da yo, dolandırırlar mə. Hər şey yüksək səviyyədə yaxşıdır. Şəmkirin bir sual da verəcəm növbət xanımlar dəvət edir. Buyur qardaş buyur. Şəmkirin öndə gedən ifaçısı kimdir hal-hazırda? Mən onu deyəmərəm axı. Mən adi Şəmkirini tanıyıram. Bir də Raya xanım var idi Şəmkirli. Raya da bizim əzizimizdir. Bizim zəif cəhətimiz odur ki, pul qazanırıq özümüzü göstərmək istəyirik ki, bizi kimsə tanısın. Hə. Qardaş yeri özün hərəkət edirsən. Hazıran hazır oturur. Ölənlərin rəhməti. Yəni biz özümüz. Ona görə Şəmkirdə Şəmkirlər yox, elə burdan gedənlər oxuyur. Öpürəm sizi, öpürəm. Əsas Şəmkirlərin gözəl müğənniləri var. Qəşəz var ya, bir adi Şəmkirli. Sağ ol, çox Raya. Var. Çoxdur, çoxdur maşallah. Həh, dəvət eləyə xanımlar, bir xanım da qonağımız var. Güzel göçək xanımlardır ki, burada bugün iki xanım, bir, iki bəy, hamı bəy. Operator da bir xanım yoxdur, iki dənə xanım. Bayram günündə bizimlə bərabər olan bir xanım var ki, deyir, mən toylarda olmuşam, amma efirə üç dəfə çıxıram. Qədəmlərimiz, ayağımız düşərli olsun inşallah. Dəvət eləyə gəlsin öz ifası da. Pərvanə xanım Göyçəlidir, dostlar, gəlsin. Məhəbbət bu məhəbbət, yürək səndə əmanət, etmə ona xəyanət, məndən alıbdır məni məhəbbət.
xanım, hoş geldiniz. Çok sağ olun. Ne var ne yok Fərmanə xanım? Söndürmüşdünüz? Hə, yanır. Baxın, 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 baxın. Hə, yanır. Tam işte. Necəsiz? Çok sağ olun. Hoş geldiniz. Var olasınız. Bayramımız mübarək. Sizlə bayram, xalqımızın yel çərşənbəsini təbrik edirəm. Hər zaman firavanlıq olsun. Sevinç dolu günlər arzu edirəm. Musiqiçilərimi salamlayıram. Qonağımıza salamlayıram. Çox sağ olun. Var olun. Bütün dünya Azərbaycanlarının, dünya Azərbaycan xanımlarının 8 martını təbrik edirəm. Hər birinə qadın xoşbəxtliyi arzu edirəm. Xoş gəldiniz. Gəlin əyləşin, görün. Fərvanə xanım, niyə proqramlardan ilk dəfə də olursunuz efirdə? Bəli, bəli, birinci dəfədir. Toylara gedirsiniz axı. Klipləriniz də maşallah ən müasir standartlara uyğun çəkilib. Hə, nə bilim, biraz yəqin tənbəllik. Sənətə yeni başlamısınız yoxsa? Yox, uca 15 ilə yaxındır artıq. 15 ilə yaxındır. Bəli. 15 il ərzində heç düşünmədiniz ki, bir hansısa bir verilişdə qonaq olum? Yox, nəsə dediyim kimi biraz səhlənkarlıq. Həm də ki, dedim maşallah olsun, işlər yaxşı gedir, toylar. Toy olar, hə. Toy olan, toy çox olan da efiriyyatdan çıxar. Toy çox olan da efiriyyatdan çıxar. İndi toy necədir? Bizim yatağımızlar. Pərvan xanım, toylar necədir indi? Var toylar? Toylar indi Adil müəllim bilir də. Zəifdir. Qış aylarıdır, zəifdir. İnşallah yaxşı olar. Ona şükür, min şükür. İnşallah yaxşı olar. Siz də Rusiyaya getmişdiniz, siz də Rusiyadaydınız. Neçə ay orada qaldınız? Pandemiya vaxtı, o günləri isə Allah göstərməsin. Amin. Danışacaq, qonaqlarımız var, bir qonağımız da var. Onu da dəvət edeyim, sizin müşahidlə gələcək. Daha sonra canlı ifasda olacaq. Gözləyək dostlar, gözləyin. Gözəl Göyçək xanımdır, gözəl də səsi var. Bugün o səsindən də bizi feyziyav eləyəcək. Bugün də səməni kimi yam yaşıl geyinib. Tərgül Bərdəli gəlir, dostlar. Bəh, bəh. Yanlıdır. Yaxşı bax orada. Çox sağ ol. Hoş gəldiniz. Çox sağ ol İbrahim bəy. Doğrudan salamlayıram hər birinizi, bizi efir arxasında izləyən bütün tamaşaçıları. Doğrudan da sizin Dünya TV-də ən sevilən demək olar verilişlərdən biridir sizin verilişiniz. Reytingli verilişdir. Bəli, birincisi. Siyasi səhvə yol verməyin. Xeyr, mən ən çox sevdiyim doğrudan da verilişlərdən biridir. Bütün tamaşaçıları təbrik edirəm. Hər birinizi bu gözəl bayram münasibətlə təbrik edirəm. Bütün hərbiçilərimizi təbrik edirəm. Bugün əziyyət çəkib, eləcə də mənim qardaşım balasıdır, əsgərdir, Rəvan. Allah təala hər birini sağ salamat gətirsin evinə, ocağına. Ona görə nə deyə bilərəm? Gün o gün olsun bu gözəl verilişlərimizi gözəl Qarabağımızda inşallah alınıb, inşallah müvəqqəti çətinlikdir, bəli. Gedib orada da keçirdərik. İnşallah. Deyib, balaca boy xanımlar hər zaman hündür doban qeynirlər ki, işte o, siz niyə belə qeyinmiş? Yoxsa qeyinmiş hələ bu boyda qalmışsınız? Yox, boyumuz budur. Boyumuz balaca. Bəli, bəli. Əsas o səsli yüksəkdən gəlir. Bəli, əsas. Bəlkə gəlsin o səs yüksəkdən. Olar. Canlı-canlı. Oxuyun bizim üçün. Yaşını silə
Sen yar, karanın olur, düşün sonlara, divanen olur. Esri sen yar,
Gəlin əyləşin. Gözəl bir ifa. Və siz dincəlin. Mən sponsorlarımıza təşəkkürümü bildirim. Daha sonra davam edəcək. İlk olaraq danışmaq istəyirəm. 8 martda hədiyə almaq istəyirsinizsə, xanımlarınızı sevindirmək istəyirsinizsə, gedəcəyiniz məkan mən deyim, siz yadda saxlayın və həmən gedin ora. King Elektrik Dünyası Sədərək Ticaret Mərkəzi Təsərrüfat Bazarının girişində yerləşir və Hausberg markası orada satılmaqdadır. Aldığınız bütün məhsullara, King'də, Hausberg'dən aldığınız məhsullara 8 mart günündə özəl endirimlər var, özəl kampaniya var ki, al, apar, birini al, üstündə hədiyə versinlər. 100 manatlıq al, üstündə bir 100 manatlıq hədiyə versinlər. Bax, görürsünüz, nə gözəl burada olan və olmayanlar da var ki, xanımları sevindirmək istəyirsinizsə, onun mətbəxindən başlayın deməyə ki, onlar yeni-yeni texnikalar, yeni məişət avadanlıqları alınanda xanımlar da elə ən gözəl sevgini bəylərə bəxş edir. O sevgini də verən elə Hausbergdir ki, ət çəkənlərdir, sox çəkənlərdir, sobalardır, tost oranlardır və daha sonra mikserlərdir, saç fənləridir. Hər biri endirimlərlə ucuz, sərfəli və keyfiyyətlidir. Hausberg, təşəkkürlər King Elektrik Dünyasına. Təşəkkürlərim var bizim ilğıma. Nə üçün ilğım istifadə etməlisiniz, hörmətli xanımlar? Diqqətlə mənə qulaq asın. Çünki ilğım özəlliyi, gözəlliyi hər biri bir başqadır. Ədviyyatlar birbaşa vətənindən, xammal şəkilində ölkəmizə gətirilir. İlkin emal prosesindən keçir, aşağı temperaturlarda daş dəyirmanlarında üyüdülür, heç bir qatqı qatılmadan dünya standartlarına uyğun paketlənir. Ədviyyatlar Azərbaycanda ilk dəfə olaraq sterilizasiya edilir və üç qatlı özəl paketlərdə qablaşdırılır. Açıq şəkildə satılan ədviyyatları almayın. Üzərində istehsal və son istifadə müddəti olan ilğım məhsullarını əldə edin. İlğım Azərbaycan milli kulinariya aşbazlarının seçimidir. İlğım markası altında satılan hər bir məhsuldan, aldığınız hər bir ilğım məhsulundan bir qəpik yaşat fonduna köçürülür. Əziz bizə baxan xanımlar, evinizdə o bayram süfrənizdə pişirəcəyiniz bütün yeməklər, şirniyyatlar elə ilğımın ədviyyatları ilə daha da olacaq. Medikan Hospitala təşəkkürümü bildirəcəm. Cənubda yaşayanlar, Lənkəran şəhərində yaşayanlar Medikan Hospitala müraciət edə bilərsiniz. Havanın dəyişkən, bulutlu, yağmurlu, yağmursuz keçməyinə baxmayaraq, Medikan Hospital hər zaman sizdə yaranacaq xəstəliklər və Allah eləməmiş, hər hansısa bir böyük bir dərdiniz varsa, xəstəliyiniz varsa, Medikan Hospital həmin sağalmayan belə yaraları sağaldır. Müraciət edin və orada müasir avadanlıqlarla təmin olunmuş Medikan Hospitalda peşəkar, savadlı həkimlər sizin xidmətinizdə olacaq. Uşaqdan böyüyə kimi hər biriniz Medikan Hospitala müraciət edə bilərsiniz. Çin Təbabəti Klinikası isə Bakı şəhəri Salatın Əskərova küçəsində yerləşir. Çindən xüsusi dəvətlə gəlmiş həkimlər həm Bakı şəhərindəki fəaliyyətdə olan Çin Təbabəti Klinikası, həm də Gəncə şəhərində yerləşən Çin Təbabəti Klinikasında fəaliyyət göstərirlər. Baş ağrıları, oynaq ağrıları, bel ağrıları, ayaqlarınızda problemlər varsa, xanımlarda daxili orqanlarda xəstəliklər varsa, uşaqlarınızda bir problemlər varsa, anadan gəlmə gəzməsində problem olan uşaqlar, insult xəstələri, hər birinizin müalicəsi Çin Təbabəti Klinikasında aparılır. İqlaterapiyadır, masajdır, banka qoyulma üsulları və bir çox bitki tərkibli məhsullarla müayinə və müalicə edəcəklər. Bizim ev Mebel şəhəri sizin evinizi gözəlləşdirən Mebel şəhəridir ki, Riyad Ticarət Mərkəzində yerləşir. Başı Sumqayı şosesi 7-ci kilometrdə 110 min kvadrat metr əhatə edən bizim evdə siz də evinizi gözəlləşdirəcək mebelləri əldə edə bilərsiniz. Əziz xanımlar, cehizli kampaniyamızda var ki, toy olacaq xanımlar yataq, qonaq, mətbəx mebellərini ucuz qiymətə tək şəxsiyyət vəsiqəsi ilə əldə edə bilərsiniz. Ulduz 51-15 ilə əlaqə saxlayın. Saç düzümümə görə isə bugün saçımı tamam fərqli bir usta eləyib. Sumqayət Plazada yerləşən 4-cü mərtəbədə Vüqar ustadır ki, Magnus Studio. Bugün saçıma sığal çəkən oldu. Sumqayətdə yaşayanlar elə Sumqayət Plaza 4-cü mərtəbə Magnus'a gedə bilərsiniz. Qısa bir ara qayıt. Reklamlardan qayıtdıq, hörmətli qonaqlarımız, bir daha hər biriniz xoş gəlmişsiniz. Bizim Tərcü xanımın ifasından sonra biz reklamlara ayrılmışdıq. Necəsiz, əfva ruhiyyəniz necədir, bayramı necə keçirdirsiniz? Yoxsa hələ ki, Novruzu gözləyirsiniz? Yox, hələ ki, Novruzu gözləyirik, bəli. Deyirəm,
Təəccüb xanım, toyda belə deyilsin yəqin, mikrofonu çiçi tutmursunuz. Hə? Bəli. Şirniyyatla pişirə bilirsiniz xanımlar? Yox, mən onu... Şəkər burası, paxlavasıdır, qoğalı. Yox, pişirə bilmirəm, yalan deyərəm. Yox? Yox, pişirə bilmirəm. Və siz, Pərvənə xanım... Çünki indi hər şey hazır alınır, ona görə də heç ehtiyac olmur. Hazır alınırsa, onun dadı bir başqa. Evdə o iyidir, evdən iyi çıxmalıdır. Ən azı bir 5 dənə də olsa pişirməlisən. Bacarmıram. Siz də pişirmirsiniz. Və kim pişirirsiniz üçün? Mağazadan alırıq. Mağazada, evdə pişirən yoxdur da yəni. O, ana, babalar, nənələrimiz getdi. Valla, indi ilə pişirilmir ki, indi hamısı pişirilir, az-az. Az pişirilir, indi azı kim pişirir, bəs yaxşı? İndi onu bilənlər, biz bilmirik. Sizdə bilən yoxdur. Yox, mən bilmirəm. Anamız pişirir. Pişirir, pişirir, mənim bacılarım hamısı pişirir, mən bacarmıram. Sizə hazır gəlir, də? Hazıran hazır yiyirsiniz. Hazır, bəli. Adi qardaşım, bəs siz, sizin yeməklə heç aramız yoxdur. Görsənir də, heç olunur. Qadın alım, özür istəyirəm, mən, biz də valla pişirirlər, özür istəyirəm, qızım da pişirir, yoldaşım da. Evdə pişirsələr, indi... Bilirsən, bizdə vaxt olmur, ona görə... Bəli, bizdə vaxt olmur, çünki çəkiliyi, studiya, məclislər, ona görə biz çatıra bilmirik. Bəli, bildiyimiz də yadımızdan çıxır. Bayramda ümumiyyətlə, nə eləmək olmaz? Bu Novruz bayramında nə eləmək olmaz ki, onu eləməsən yaxşıdır. Kimisə qəlbinə dəymək olmaz, kimisə acılamaq olmaz, kimisə haqqında danışmaq olmaz. Küsülü qalmaq olmaz. Bəli, küsülü qalmaq olmaz. İndi baxır necə küsülü də. Hə, Pərvanə xanım, nə eləmək olmaz bayramda? Təcrül xanım dedi də, küsülü qalmaq olmaz. Bayramda nə eləyərlər? Yumurta döyüşdürərlər, torba sallayarlar. Nə bilim, qapı pusu deyirlər, hə. Doğrudan qapı pusu düzdür. Qapaq atarlar, ən çox sevdiyim. Qapıya gəyib qulaq asmışsan, adı. Yox, qardaş, mən olmayıbdır, yalan danışamaram da, deyim ki, valla. Amma görmüşəm ki, bizim qapıya gələn olubdur. Amma doğrudan düz çıxır, kim nə işisə, bəli, bəli, düz çıxır. Üzü falı bəs eləmişsiniz, o üzüyü deyil belə, vurursan. Yox, mən bacarım, eləmişik, amma bilmirəm onu. Ayaqqabı atmışıq. Ayaqqabı atma bilirsiniz, nəyə görədir? Düz çıxır. Zatmışsınız heç ayaq. Duzlu kökə pişirirlər belə. O da düz çıxıb. Duzlu kökə pişirəndə nə olur? Qəyə onu, qızlar onu eləyir, yatanda qəyə kim, oğlan su versə, ona qismət olur. Ayaqqabı atma bilirsiniz. Amma bu doğrudur. Bizdə doğrudan bir qız elə eləmişdi. Su verən oğlan da gəldi, aliyyət durdu. Özünlə neçə yaş böyüdü, ha? Dedi ki, mən belə bir yuxu görmüşəm. Bizdə dedi ki, o hara, sən hara. Elə talih gətirdi, həmən oğlan başqasına nişanlandı, nişan qayıtı, həmən gəldi, qız aldı. Sizdə bəs nədir? Xoşbaxt olsun. Bəli, indi xoşbaxtlər. Siz özünüz yemsiniz duzlu köşəni? Yox, köşə yeməmişəm. O atmışsınız ayaqqabı? Bısmışam, bir də ayaqqabı atmışam. Nə çıxdı? Evə düşdü, yoxsa çölə düşdü? Çölə, Düz çıxdı? Düz çıxdı. Ailəlisə onda? Hal-hazırda yox. Bir də yumurta düşməyibdə ayaqqabı. Ayaqqabı yatırmışdı. Yumurtanı İbrahim bəy, düzülər o suyun qırağına. Nəyi? Yumurtanı. Axar suyun qırağına. Elə bir ki, güya Allah Tala tərəfindən ona xət çəkilir, belə bir şey. Elə bir şey də var. Onu işitməmişdim, onu sizlə işitməmişdim. Xət çəkilir, bəli. Bahar qızı, bilirsiniz də, bahar qızı. Keçəldir, çosadır, bir də bahar qızı var. Balaca qız da oxşayır, bahar qızını. Çox, çox, gözəldir, Allah sağ olasın. Və televiziyamızda bir şehir sorağında yarışma var. Orada qiraətçi balalarımız yetişir. Gözəl şehirlər səsləndirirlər. Artıq yarım final idi dünən axşam. Gələn həftənin birinci günü isə final axşamıdır. İki nəfər finalçımız qalıb. Finalçılarımızdan da biri elə bizim, bəlkə bir balaca... Naz eləmə rəqsini ifa eləyə bilərsiniz. Emilia gələcək, Emilia balamız. Xoş gəldin. Təşəkkür edirəm. Hər kəs salamlayıram. Axşamınız xeyr olsun. Mən könüllərdə birinciyəm. Ata-anamın gözündə birinciyəm. Məni sevənlərin gözündə birinciyəm. Yox, burada ya, səndən dərdləşəcəm. Gəl bura. Otur, gəl. Ya Allah. Necəsən, Emilia? Yaxşıyam. Neynirsən? Necə? Dün ağlamadın.
Xeyc. Ağlama niye ağlıyorsun? Eşek şehir deyirsən. O uşaqlardan elə ən gözəl şehir deyənlərdən biri də sən idi. Bəli. 8 martdan aldılar sənə. Almayıblar hələ. Alacaqlar. Nə alacaqlar? Mən anama bu günləri aldım. Nə aldın? Ətir aldım. Rəfiqəmlə birlikdə pulu üst-üstə qoyub gedib mağazadan aldıq. Rəfiqənlə üst-üstə nə qədər pul qoymuşdun? 5 manat idi. 5 manat sən qoydun? Mən 4 manatın qoydum, o da 1 manat qoydu. 4 manatın qoydun, o da 1 manat qoydu. Bəh. 5 manata nə aldınız ki? Ətir aldınız. 5 manata ətir var. Ay, nə bilim, sinif yoldaşım verdi. Sinif yoldaşın aldı, belə sənə 5 manata ətir var. Bizim səndə hər şeylər satırdılar. Hə, bəs atan nə aldım onlar? Almayıb hələ. Sabah verəcək, hədiyə. Bilmirəm. Səsləşməyib ki, Emilya, mamaya nə alaq? Yox, xeyir. Deməyib? Xeyir. Nə istəyərdin alsın mamaya? Mama nə istəyir ümumiyyətlə? Bilmirəm. Qızıl istəyir. Yoxsa deyir ki, elə pul ver, gəb özüm alaram. Hmm? Buraya gələndə bir dənə qab gəlmişdi. Mən də onu atamdan alacam. Nə qabdır ki o? Elə bildiyimiz şəkildədir. Məsələn, içinə qoz qoymaq olar, konfet qoymaq olar. Ondan mən alım sənə. Hə? Sən nə istəyir mən sənə alım 8 mart var? Heç nə. Kukla alım sənə, Barbie. Sən özündə Barbie yoxşursan. Sabah sənə Barbie kukla hədiyə edeyim mən. İstəyirsən verilişin axırına kimi hədiyə edeyim. Yaxşı? Mən sənə söz verirəm, verilişin axırına kimi mən sənə Barbie kukla hədiyə edəcəm. Baba, görsən burada Adil əmi var, Tərcül bibi var, Fərvanə bibi var, İbrahim dayı var burada. Hərənizdən bir dənə balacıya, bir dənə 8 mart hədiyəsi olsa bəs edəyər. Gözüm üstə, gözüm üstə. Söz verdiniz? Bəli, Yusuf, baş gözüm üstə. Gül istəyirsən, gül xoş deyirsən. Bəli, xoş deyirəm. Bəlkə gül verim sənə bir dənə də. O Barbie yerində də, o heç. Bir dənə də gül verək sənə. İstədiyinizi verin. Anar əmi tanıyırsan yoxsa yox? Bəli, orada Anar əmi var, bir də Aybəniz xala var. Tanıyırsan onları? Aybəniz xanımı tanıyıram, Anar əmini tanımıram. O da elə bir ki, Aybəniz xanımı həyat yollaşdı. Elə bir 8 martda hədiyə alanıdır. Bax, Anar əmi sənə Aybəniz xanımla bərabər gül gətirib. Bir gözəl musiqi verin, çiçək çiçək mahnısı var, ağ çiçək, o gülləri gəl. Gördün? Bəli. Gülə gül yaraşır. Hə? Bəli. Gülləri də tökək başından, belə qəşək qəşək. Gül kimi qızsan. Bəxtin gözəl olsun inşallah. Nə deyərlər gül alana? Amin. Hə? Nə deyərlər? Təşəkkür edirəm. Şeir demək istəyirsən? Bəli. Bəlkə şeir deyək. Bəli. Nə demək istəyirsən? Hı? Gəl bu mikrofona, de bu mikrofona. Hansı şeirin demək? Hansı şeiri bəyənirdin? Müsabiqə boyunca finala kimi gəldin, çıxdın sən. Hansı şeiri xoşlayırdın sən? Hansı şeiri bəyənirdin? De görüm. Hansı şeiri bəyənirdim? Hə. İndi mən hər payız dərdimi deyəcəm. Amma ən çox sevdiyim şeir yollarında tikan olsa... Hansını istəyirsən denə. Hə? De, buna denə. Ya Allah, buyur. Hər payız dərdimi pıçıldayıram. Tökülür ağaçdan sarı-sarı yarpaq. Dində o həsrətlə səslənən qopaq. Mənim ürəyimdir, mənim ürəyim. Məhəbbət sonsuzdur ömürsə qısa. Nə var sədaqət əbəd qalsa. Kimin ürəyindən bir tel qırılsa. Mənim ürəyimdir, mənim ürəyim. Bulağım suyundan doyunca için. Çəmənə mehriban, mehriban keçin. Min çiçəksindən bir lale seçin. Mənim ürəyimdir, mənim ürəyim. Şairin qəlbində min bir dilək var. Çələk toxmağa gül var, çiçək var. Nə qədə dünyada sevən ürək var. Mənim ürəyimdir, mənim ürəyim. Thank you.
qapı burada. Bax, görürsünüzmü bizim Emiliyadır. Allah bundan sonra Emiliya mənlə veriliş aparaq yoxsa yox? Hə, gəl otur orada. Git. Əmi ilə bibin yanında otur. Bizim burada bir balacamız da var ya, bizim Adil'in övladı var. Şey deyir, rudarnik çalır məqsəd. Ha, indi gəlsin yoxlayacaq. Bir müşahidə elə. Elə oradan gəl. Turan gələcək qardaş, Turandır. Gəl, gəl Turan. Keyfin alın. Saçın üstünü de Ronaldo'nun saçı kimi eləmişsən? Gözəl göyçə. Futbolçusan yoxsa futbol... marağın var futbola? Ki hansı komanda? Barcelona. Messi. Messi de getdi de oradan. Eşitdim, daha nefes ifadə edebilirsən. O, dersini almışsan yoxsa o həvəskar olarak? İndi de məşğul olur. Neçə yaşın var Turan? 12. 12 neçə sinif? 6. Yaxşı oxursan? Məqsədlə elə eyni belə həcmdəsiz belə. Gəl görüm ora. Əyləş görüm. Necə ifadə edirsən? Ya Allah, götür görüm. Hmm. Nə istəyirsən, nə ifadə etsinlər? Nağara və sən, ikiniz. İndi ata oxuyacaq, bala zərb ifa eləyəcək, hə Adil? Olar. Musiqisi qardaşlarım da sağ olsunlar, var olsunlar. Var olun. Gəl, ifa eləyəcək bunda. İfa eləyə görürüm bir dənə. Ya Allah, gözə görürüm. Onu da bacarır. Gəlsin Adil Şəmkirli və öz oğlu Turanla bərabər. Gəl görə, qardaş, gəl. Yolla, yolla. Verin ifanı. Thank you.
Çok sağ olun. Adil, var olun. Kardeş. Var olun. Teşekkürler. Çok sağ olun. Müzisyen kardeşlerim de var olsun. Var olsunlar. Siz de çok, çok sağ olun. Var olun. Oğul çok sağ olun. Var olun. Sen otur atan yanında. İstersen sen. Otur atan yanında. Yerin var orada. Adil. Lazımdı ben gedim oturdum. Esas budu. Biraz yer eliye orada. Sağ olun. Esas çok sağ Ben maraqlıydı hanımlar sizden soruşacağım. Oğlan yoksa kız evladı ana için en aziz doğum. Burada var mikrofon sizin yanınızda. Ana için doğum aziz olur ha Pervana hanım. Ana için her ikisi. Ya, o kızsız köyne... ev, duzsuz evdi. Oğuldaki evin direğiydi. Ruzu bereketi ne mənada. Kız köçəli bir quşdur. Böyüdürsən uçub gedir. Ama analar için, atalar için düzdür. Bu sözüme göre özür istəyirəm. Nankör evlatlar da olur. O heç, o başqa. Ama yani axır momentdə oğulla qalır. Çünkü kız kız belə bir şeydir ki, baş ağrıyanda, xəstə olanda, ac qalanda o heç. Ananınki kızdı. Ananınki kızdı? Bəli, bəli. Elə qızlar var ki, oğul onunla yaxşı xidmət edir anaya. Yox, bayaq dedim axı, onunla körlər çıxır o bəzilər, ama oğul başqadır. Oğul hayan qalır. Evlənsə də nəvələr, uşaqlar Sen daha geçe görünürsün. Çok güzel. Pervana Hanım, sizin için bəs. Evladınız var Pervana Hanım? İki kız evladım var. Aycan, Aycan. Bütün babalar saxlasın. Oğlan kız valla fərsiz oğuldan. Fərli kız yaxşıdır. Neçə yaş var kızlarınızın? Böyüyüm ikinci kursda oxuyur. Danışırsınız? Bəli. Ay maşallah. Balaca bəs? Balaca, birinci sinifdə. Büyük bir fark var her Allah'ın. Bəli, büyük bir fark. Allah'ın kismeti. Allah saxlasın. Sağ ol, Allah bütün balaları saxlasın. Ama kızlar indi deyirik, o kız dayaqdır anıya, bəli. Atıya. O həqiqətən elədi, hə? Bəli, yaxşı ki deyirəm, kızım var. Allah kızlardan da bəzilər görsən pis çıxan var. Ama yenə deyirəm, ana atanınki kızdır, ama oğul dayaqdır, arxadır. Allah hamısına can sağlığı versin, özür istəyirəm bizi izləyən böyüklərdən. Vallahi ben artık deyirəm de size olmayanlarla kısmet olsun. Babayam, kız nevem var. Bilmirəm nədənsə, yani ben özür istəyirəm. Mən pis başa düşmüyüm. Oğul kız, vallahi deyirlər birden kız adama yaxşı olur oğul. Onun fərqi yoxdur. Mən turansız dura bilmirəm. Oğul daha çox istəyir. Yani o özür istəyirəm, zay məhsul olanda oğulda da olur, kızda da olur. Elbette ki. Tazı, ama kızlar var ki, atanı. Onu da deyim ki, oğullar həmişe ananı çox istəyir, kızlar atanı. Belki de indi olabilir, yediğimiz, içdiyimizden de her şey değişir. Həmişe kızlar atanı daha çox istəyir. Tamaşaçılarımız görək neler yazıblar. Akşamınız xeyir olsun İbrahim Bey. Astaradan narahat edirəm, xoşdur. Çərşənbəniz mübarək qonaqlarınızı salamlayıram. Oğlum Amin Şəmkirdə hərbi xidmətdədir. Onun simasında bütün əsgərlərimizi salamlayıram, bayramlarını təbrik edirəm yazıblar. Var olsun. Biz də təbrik edirik bütün hərbi xidmətdə olan əsgər, zabit, bütün hərbini. Daha sonra İbrahim bəy qonaqlarını salamlayıram. 8 mart münasibətilə anamı və bütün xanımları təbrik edirəm. Qəbələdən yazan dostumuzdur. Əziz qardaş, hər birini salamlayıram. Bayramınız mübarək. Tərcüh xalamı salamlayıram, eşq olsun Azərbaycan xalqına. Bağman Kərimbəylidir. Çox sağ olsun, salamlayıram Bağmanda. İbrahim bəy, Adil Şəmkilliyə dəyərli qardaşdır, salam söyləyim. Famildir, Ələsgər oğlu bizim famildir. Famil mənim gözəl qardaşımdır, gözəl müğənnidir. Salamlar olsun qardaşım. Lənkəran elinin tamından sevilən. Çox gözəl müğənnisidir, gözəl də qardaşdır. Axşamınız xeyir olsun, Lənkərandan salamlayıram. Bütün qonaqlarınızın bayramını təbrik edirəm, Cəmil Lənkəranlıdır. Ramiz qardaşımız yazıb Sabirabaddan. Əziz qardaş, çərşənbəniz mübarək olsun. Salam qardaş, Ucar rayonundan yazıram, Qaracalı kəndindən. Malikli xanımlara salamı çatdırın yazıb. Çox sağ olsun. Çox sağ olsunlar hər biri. Xanımlara. Bəli, hər biri. Allah hər birini təşəkkür edirəm. Var eləsin. 8 mart. Axşamınız xeyir olsun. Qəbələ rayonunun Uldaş kəndindən Gülzar xanım da yazan qonaqlarınızı salamlayıram. Mənim bacım Əfsanənin doğum günüdür. Təbrik edirik biz də Əfsanəni. 8 mart münasibətində yazıb bütün xanımları təbrik edirik. Və bir dostumuz var, qazi dostumuz Şəkidə yaşayır. Yusuf qardaşımız. Ailəlikcə oturmuşuq, şəkildə göndərib ki, sizə baxırıq. Yusuf, salamlayırıq səni. Salamlar olsun qardaşımıza, salamlar olsun. Bizim 44 günlük müharibədə döyüşən igid oğullarımızdan biridir. Yusufu da salamlayırıq.
İbrahim Allah Bey, mənim müəllimim bir kino Qəzənfər müəllimin ad günü oldu. Mən bu münasibətlə efir vasitəsilə bəli. Təbrik edirəm. Gözəl dəyərli müəllimimə can sağlığı arzulayıram. Qoy həmişə səsi, sədası gözəl yerlərdən gəlsin. Çox dəyərli müəllimdir. Beləcə də bir təbrik edim. Onlar sabahları 8-i Eltaz bəy ilə Sarə xanımın toyudur. Bay. Bəli, bu gözəl, inşallah, bəli, biz iştirak edəcəyik. Bu münasibətlə Qudalar Zaman bəy, İlxan bəy, beləcə də Afət xanım, Xalidə xanım, Xatirə xanım, sizləri təbrik edirəm, sizlərə xoşbəxtli arzulayıram. Qoy o gözəl qızımız getdiyi evdən ocaqdan yarısın, bəli, getdiyi ev ocağa ruz bərəkət aparsın. Bəli, bəli, Bakıdadır, gözəl məkanların birində. Təbrik edirəm gözəl evlatlarınızı. Hə, sizin də var. Üzr istəyirəm, bəyək okuduğum mahnının aranjmanı Emin Cəbiyeli, Elnur Cəbiyev. Üzr istəyirəm, canlı verişdi, biraz həyəcanlı olabilir. Elnur Cəbiyev. Elnur Cəbiyev var olsun, əziyyəti var. Sözlər də Şərəfəddin İlkinindir. Şərəfəddin müəllim, bəh, Şərəfəddin İlkin. Bu, Balıqlan müəllimin ifasında sevilmişdi. Balıqlan müəllim, Allah ona rəhmət eləsin. Şərəfəddin müəllim sizə Oğlundan diyor, oğlundan icazalı okumuş. Şərəfəddin müəllim axı deyib, oğlum müəllim mahnılarını ifa eləyənlər. O mahnı aranjman olanda biz icazəsini almışıq. Şərəfəddin müəllimdən yox, yalan danışamaram. Balıqlan müəllimin oğlundan icazə almış. Pərvanə xanım, sizin kliplərinizi gördüm. Maşallah, qəşəng kliplər çəkdirmişsiniz, müasir də. Yəni, biri var klip haradasa gedəsən, həm maşın orada idarə elədiyiniz avtomobillər müasir idi, həm də klipin ideyası, yanaşması, yox, oradakı maşınlar, belə bahalı-bahalı maşınlar. Sizin de o, yoxsa kimin de o? Yox, mənim deyil. Amma dostlarındır da, hə? Amma qəşəng kliplər, yenə var təzə kliplər. Birini gördüm, 3 həftə bundan qabaq deyirsən, axırıncı klipiniz yeni paylaşılır. Hə, yeni paylaşmışam, bəli. Nə oxuyacaqsınız bizim üçün? Həzin bir musiqi gəlsin, elə o maşın. Həmin maşın, o bahalı maşın. Hə, gəlin. Gəlin, oxuyun Pərvanə xanım. Acımadılar bizə, acımadılar Açılan yaranı sarmadılar Aramadılar bizi, sormadılar Hərəmiz bir tərəfə düşər oldu Parçalandı, paralandı, bir-birindən aralandı Bari, gah piyada, gah suvari Sən Ferrari, mən Ferrari Sesimizi heç bizim duymadılar Ne kadar əzab çektik, neler oldu Parçalandı, paralandı, bir-birinden aralandı Sen de yari, ben de yari, gel kavuşan senle bari Gah piyada, gah suvari, sen Ferrari, ben Ferrari Senle bari, gah piyada, gah suvari Sen Ferrari, ben Ferrari Sen de yari, ben de yari Gel kavuşan senle bari Gah piyada, gah suvari Sen Ferrari, ben Ferrari Sen de yari, ben de yari Gel kavuşan senle bari Gah piyada, gah suvari Sen Ferrari, ben Ferrari Qəşəm anım. Qəşəm anım, bunun sözləri, musiqisi, aranjmanı kimindir? Biraz... Xeyr olsun. Birinci oxuduğum mahnının sözləri, musiqisi Məhərrəm
Astaralı, bəstə Sadıxan, aranjman da İsmail Elzayda. Bəli. Bu mahnının da sözləri Murad Sadiq, bəstə Mehdi Mamedov, aranjman yenə İsmail Elzayda. Bəh, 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 bəh. Gözəl də alınıb. Çox sağ olun. Bu mahnının adı nə? Ferrari idi? Ferrari? Elə Ferrari, Ferrari. Ferrari. Hər YouTube'da görmüşdüm onu. YouTube'da niyə elə yazıblar? Ferrari yazıblar da. Mən oxudum televizyonda mahnının adı Ferrari de. Sonra gördüm Ferrari imiş. Toylarda olursunuz da hər bir. O toylarda istənilən mahnını oxuya bilirsiniz yoxsa özünüzə qadağalarınız var ki, yox mən bu mahnını oxumuram. Yox, toyda qadağa yoxdur. Baxır hansı bir mahnıya. Hər sözə mahnı bilirsiniz, hə? Ədil. Hər sözə mahnı bilirsiniz. Yox. Hər sözdən var da mahnıların içində. Bilirsiniz nə tərdi? Azərbaycanda neçə dənə sayla müğənni olar ki, o hər şeyi oxuya bilər də. Bir insanda bir, məsəl üçün, muğamı yaxşı bilir, obrisində büdürür. Məsəl üçün, mən muğamı oxuyan da öyləm. Amma toyda bir də görsən insanlar var ki, özür istəyirəm, yəni, istəyirlər ki, müğənnini nəsə də belə, psiktirməyəm istəyirlər nəsə. Toy oxuyursun 8 saat dayanmadan canlı, gəlir ki, heyrat oxu, deyirəm, ay qardaş, sən bayaqdan görürsün, amma mən deyir, Heyrat o səsi yoxdur, dəməndə. Mən heyratı da oxuyan gəlir, bir dən hamını demirəm. Elə muğam oxuyan var ki, toy oxuya bilir, amma başqalar kimi oxuya bilmir də. Allah da hər şey insana vermir. Elə insan varmı ki, burada hər şey tam ola? İfasılıqdan ola bilər. İndi həkimə sənətdə, düzdür, hər sənətin də tamı yoxdur. Yoxdur, Allah diyor. Azərbaycanda 10 nəfər olar ki, o, Elə musiqiçi olsun, lap müğənin olsun, onda hər şey, türk də var, vakal da var, rus dilində də oxuya bilir, gürcü dilində də, ingilis dilində də oxuya bilir, hər bir şey. Elə o müğənin, elə siz niyə ara qarşıbdır indi? Aşıq da, aşıq manısında müğənin oxuyur, hər şey qarşıb bir-birinə, qardaşı. Bunu da qınamayaq da, bu pul qazanmaqdan ötürü. Bu sənətin haqqalı yoxdur, ona görə. Pul qazanmaqdan ötürü, hamı pul üçün. Qarşıbdır bir-birinə, Allah buna betərin sağ, buna da şükür olsun. Şükür olsun. Biz əsas odur ki, betərin də betəri var, olmasın. Bu betərdir, bundan betəri olmasın. Pərvanə xanım, siz də oxuyursunuz toylarda, canlı-canlı, gəlib mahnılar deyirlər. Mən indi hərənizə 3 söz deyəcəm, fərqli-fərqli sözlər. O sözləri görək hələ, siz həmin sözlərə mahnılar oxuyacaqsınız. Oxuduğunuz mahnılarda o sözlər mütləq olmalıdır. Başlayaq, Pərvanə xanım, elə sizlə başlayacağım. Canlı, ona elə, hə, canlı üçün. İlk olaraq Pərvanə xanım gəlir bir nəsə mahnı istəyirlər, o mahnının içində zalım sözü olmalıdır. Elə bir mahnı oxuyun ki, gözləyin. Zalım sözü olmalıdır. Yox, sən udanıq bir çal. Yox, demə. Hə, de, oxu gəlsin. Siz oxuyun, onlar gələcəklər. Oxuyun. Yenə gəldi yaz ayları Bülbül gülə naz eyləyi Gülə gülə naz eyləyi Zalım qızı naz eyləyi Dedim çox uzatmıyor Var, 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 var Yaxşı, fələk Tərcü xanım, sizdən soruşacağım, bir-bir soruşacağım Fələk, mahnı içində fələk olsun Valla sən də getdin, Adriyələ yaxınlaşdın. Bu fələk nəyidir? Sağ olun, fələk. Oxu. Ədə kömə elə. Yox, o gözəl insandır, gözəl sənəkkar dində ola bilər. Sol şuru verək zəhmət olmasın. Fələk oldun zalim ağa, səni çəkdi məni dara. Dəfn edəcək görən kimlər Səni ayrım, məni ayrı Dəfn edəcək görən kimlər Səni ayrım, məni ayrı Ədül, elə mahnı oxudun ki, o musiqisələ də iş dəfə ilişdir, deyəsən. Türkmanızdır. Yaxşı, sən elə bil ki, öz yerini getdin. Tərcü xanıma təzən qayıdıram. Ocaq. Gəlin ocağa gələr.
Tapmadınız ha siz de. Ha okuyun da. Okuyun. Ya. Bülbüller bana gelir sese sorana gelir eşit ol. Aha. Gəlin, getdi Pərvanə xanım sizlə daş. Bu qala daşlı qala, çınarlı daşlı qala. Qorxuram gəlməyəsən, gözlərim yaşlı qala. Bu qala daşlı qala, çınarlı daşlı qala. Qorxuram gəlməyəsən, gözlərim yaşlı qala. Növbəti. Adil. Dağ. Dağ. Ay duman gel gider bağlamay balam bu dağlarda. Çok istedim. Bu repertuar bu hanımlıktı bu. Bu hanımlıktı. Her o söyleni ise yaşında. Buyurun. Ay duman Teşekkürler, əlaydı, hər hənizə kimi. Nə gözəl. Bəli, oxuyur. Hər öz bildiyini oxusa yaxşıdır da, qardaş, qadın qal. Bəli. Halal olsun sizə. Emilia, hər birinizə. Mahnı oxuya bilirsən yoxsa yox, Emilia? Mikrofonu götür, o bibidən al o mikrofonu. O birisi danışan üçün danışmaq. Xeyr. Mahnı bilmirsən? Bəs kim mahnılarını qulaq asırsan belə? Qulaq asdığın var? Mahnıya qulaq asmıram, şeirə qulaq asıram. Şeirə? Bəli. Ders oxuyursan sən əsasən. Halal olsun. Bəli, dərslərimə də vaxt ayırıram. Mən çox dərslərimə vaxt ayırıram. Neçə sinifdəsən, Emiliyasən? 2. 2-ci sinifdəsən. Elə düzəlirsən. Qardaşın neçə yaşı var qardaşın? 5. O qardaşın elə bir ki, böyle, qaqaşdır, belə. Neçə yaşı var? Adı nədir? Adı Muraddır, 5 yaşı var. Murad, necəsən? Allah sağlasın. Gəl, yom quzuma. Qaça-qaça gəl. Qaça-qaça gəl. Gəl bura. Gəl. Utanırsan, ha? Niye utanır o? Bilmirəm. Damaş gözləyir, İbrahim qucaq açsın. Qaçsın qucağıma. Gəlin, Tərcül xanım. Canlı-canlı ifa. Tərcül Bərdəli sizin üçün canlı oxuyacaq, hörmətli tamaşaçılar. Daha sonra ifalarımız da olacaq. Buyurun. Gel bile neşe, eli kapat bana, bir naç kumulu.
Heç sizin oxuyandan sonra başınıza göz səpən olmuşdu. Görürsünüz, iyi çaldı. Yox, valla, başıma gül səpən olmamışdı. Çox sağ ol, çox təşəkkür edirəm. İnşallah evlatlarına toy qismət eləsin, o gözəl gülləri onların başına səpək. Bir sual verəcəm, reklama keçirəcəm. Buyurun. Niyə siz o mandalini gətirmiş orada yiyirsiniz? Yox, arada bir reklam vaxtı, bəli. Boğazınız quruyandı. Bəli, çünki biz bu efir üçün belə yemək yeməmiş gəlmiş. Yox, nə olandı ki, mandalindir. İtfora siz tək yiyirsiniz, ona görə deyirəm ki, hərdən təklif edeyim. Xoş olsun. King Elektrik dünyasına bir daha təşəkkürümü bildirəcəm, əziz xanımlar. Ət çəkən maşınınızda, belə deyək də, xoşunuz gəldi, gəlmədi. Evdə olan o markanı qoyursunuz biz kənara, Hausberg markasından alırsınız. Ət çəkənlər, sobalar, sok çəkənlər, xəmir yoğuranlar, paltar tikənlər, daha sonra meyvə qurudanlar, toz soranlar, tərəzilər, saç fenləri. Saçıba siz görəm saçınızı fenləyib dümdüz eləyirsiniz. Siz də. Bunu? Tikiş. Ha? Xüsusi endirimdən buradan satıram yerindəcə. Hausberg markası, King Elektrik Dünyası, Sədarət Ticarət Mərkəzi, Təsərrüfat Bazarının düz yol onun qırağındadır. Böyük bir mağazadır. Gedin, alın. Mən siz oraya getdiniz, endirim də olacaq. İstəsiz belə hədiyə də olacaq. Mən tam sortalı şəkildə, qarantiya ilə verirəm onu. İlğım ədiyyatları vətənindən birbaşa xammal şəkildə ölkəmizə gətirilir və paketlənir, sterilizasiya edilir, xüsusi qablarda qablaşdırılır. Üzərinə son və çıxış tarixi də yazılır ki, siz biləsiniz, nə vaxt satışa buraxılıb, nə vaxtda kimi istifadə edə bilərsiniz. Son istifadə tarixinə kimi qeyd olunub. Milli kulinari aşbazlarının belə seçimi ilğım ədiyyatlarıdır. Aldığınız hər ilğım məhsuluna görə bir qəpik yaşat fonduna köçürülür. Medikan hospitalisi Lənkəran şəhərində yerləşir. Sağlamlığınızda cüzi və yaxud da hər hansı bir problem varsa, Medikan hospitala müraciət edə bilərsiniz. Uşaqlarda xəstəliklər yaranıb, bu son vaxtlar artıq neçə aylardır ki, kimin dindirirsən, deyir, övladında qızdırma var, xəstəlik var. Pediatrlar ən güclü, ən savadlı və yerindəcə diaqnozunu qoyur, müayinələrini, müalicələrini aparır, tez zamanda sapsağlam edirlər, Medikan hospitaldadır. Fizioterapiya Medikan hospitaldadır. MRT, rentgen, laborator analizlərinin tez bir zamanda cavabının verilməsi o da Medikan hospitaldadır. Xanımlarda problem varsa, hamilə xanımlar gedib ultrasəs müayinəsindən də istifadə edə bilərlər. Hər birinizin müalicəsi ilə Medikan hospitalda aparılır. Çin təbabət klinikası isə, bilirsiniz, Çin təbabəti dünyaca məşhur təbabətdir. Burada heç bir avadanlıqdan istifadə olunmur. Burada yalnız Çinli həkimlərin ağlı, savadı və özlərinin müayinə müalicə üsullarıdır ki, bitki yolu ilə müalicə aparılır, xüsusi masaj üsulları var, iynə batırma, iqla terapiya, daha sonra banka qoyma üsuludur, bilirsiniz, o bizdə də banka qoyma var, xəstələyəndə sorur, amma burada başqa cür banka onu qoyur. Elə qoyurlar ki, bankanız heç zaman xəstələnmirsən. Hə, Çin təbabəti klinikasına müraciət edə bilərsiniz. Baxın, bu görürsünüz. Getdik, gördük, məsələn, orada insult xəstələri var ki, düşünürlər ki, heç zaman o əlil arabasından, kalyaskadan da o deyək, durmayacaqlar. Amma Çin təbabəti klinikasında onları elə 20 günə, 15 günə sapsağlam edib evlərini göndərirlər. Bütün xəstəliklərin müalicəsi, müayinəsi aparılır. Bakı şəhəri, Saltın Əskərov küçəsi və Gəncə şəhərində Çin Təbabət Klinikasında. Bizim ev mebel şəhəri isə sizin evinizi gözəlləşdirir. Evinizi almışsınız, təmir eləmişsiniz, təmirə uyğun mebelləri axtarırsınız. 100-dən çox brend mağazanı özündə birləşdirən bizim ev mebel şəhəri isə Bakı Sumqayı şosesi 7-ci kilometrdə yerləşir. Azərbaycan istehsalı və dünyanın bir çox ölkələrindən gətirilmiş mebellər hər biri bizim evdə satılmaqdadır. Bizim ev sizin evinizi gözəlləşdirəcək tək və yeganə məkandır. Yataq, qonaq, mətbəx, ofis mebelləri, bağ evlərinizin mebelləri, ümumilikdə bütün mebelləri elə bizim evdən əldə edin. Ulduz 51-15. İbrahim sizə reklamları təqdim edir, daha sonra qayıdırıq. Thank you.
axır göz altından süzərim. Adım adım kürgən boyu gedərim. Bir gün səni sevməyimdən qorxuram. Bir gün səni sevməyimdən qorxuram. Adım adım kürgən boyu gedərim. Bir gün səni sevməyimdən qorxuram. Bir gün səni sevməyimdən qorxuram. Mənasız yaşamaqdan can doyur, tənha vurub yaratmaq bəna soyur. Bu mənasız yaşamaqdan can doyur, tənha vurub yaratmaq bəna soyur. Bu dostluğu əvvəl axır son qoyur, bir gün səni sevməyimdən qorxuram. Bu dostluğu əvvəl axır son qoyur, bir gün səni sevməyimdən qorxuram. Bu mənasız yaşamaqdan can doyur, tənha vurub yaratmaq bəna soyur. Bu mənasız yaşamaqdan can doyur, tənha vurub yaratmaq bəna soyur. Bu dostluğu əvvəl axır son qoyur, bir gün səni sevməyimdən qorxuram. Bu dostluğu əvvəl axır son qoyur, bir gün səni sevməyimdən qorxuram. Bir gün səni sevməyimdən qorxuram. Sanki canımda fikrim kalıp gece gündüz yanımda. Bir gün seni sevmeyimden korkuram. Bir gün seni sevmeyimden korkuram. Fikrim kalıp gece gündüz yanımda. Bir gün seni sevmeyimden korkuram. Bir gün seni sevmeyimden korkuram. Bu mənasız yaşamaqdan can doyur, tənha vurub yaratmaq bəna soyur. Bu mənasız yaşamaqdan can doyur, tənha vurub yaratmaq bəna soyur. Bu dostluğu əvvəl axır son qoyur, bir gün səni sevməyimdən qorxuram. Bu dostluğu əvvəl axır son qoyur, bir gün səni sevməyimdən qorxuram. Bu mənasız yaşamaqdan can doyur, tənha vurub yaratmaq bəna soyur. Bu mənasız yaşamaqdan can doyur, tənha vurub yaratmaq bəna soyur. Bu dostluğu əvvəl axır son qoyur, bir gün səni sevməyimdən qorxuram. Bu dostluğu əvvəl axır son qoyur, bir gün səni sevməyimdən qorxuram. Bir gün səni sevməyimdən qorxuram. Teşekkürler, var ol. Çok sağ ol. Hayırlı olsun. Bu mahnı, bu mahnı Raya Hanım okumuştu, Bayram Məlim okumuştu, duet okumuştular, çok hoşuma geldi. Siz de okudunuz. Ben de okudum. Var olsun, bəli, bəli. Gəlin sizin de mahnı. Çok sağ olun. Hayırlı olsun, şerli olsun, Pervanə Hanım da okusun. Öz ifasını daha sonra elə Tərcüh Hanım sinif aynan bitirərik. Buyurun, təqdim eləyə Pervanə Hanım mahnısını. Parası uzaqlardan, elə bir baxır ayın parası uzaqlardan. Duyulur sevdiğimin havası uzaqlardan, elə bir baxır ayın parası uzaqlardan. Can, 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 can. Ah, sevmək belədir, gözümün nuru gedir. Ey, yürək çare nedir, yan, yan, yan. Duyulur sevdiğimin havası uzaqlardan. Elə bir baxır ayın parası uzaqlardan. Duyulur sevdiğimin havası uzaqlardan.
izlemişem, kokusun özlemişem, demişem gözlemişem. Gel, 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 sana yarım mı deyim, sana canım mı deyim, benim tek istediğim sen, sen, sen. Duyulur sevdiğimin havası uzağlarda, elə bir bakır ayın parası uzağlarda. Duyulur sevdiğimin havası uzağlarda, elə bir bakır ayın parası uzağlarda. Emilya, hara geçsin Emilya, duracağım burada. Teşekkürler, güzel bir ifa için. Bizim Tercih Hanım'ın da ifasını hazırlayın. Onu da hiç, kemeri mi okumuşsunuz? Çoktan okumuşsunuz onu yoksa mikrofon götürün. Teze de yoksa? Yok, bende yeri aranjımandadır. Yeni ifalardan. Bence, yeni ifalardandır. Adil kardeş, sizin Aycan, uzun iller bundan qabaq klip çektirmişsiniz. Niye bir yeni klipiniz yoktu? Allah'ın köməkliyinə bu, benim ne günahım var okumuşam, rəhməti. Baloğlan müəllim repertuarındandır. Türk musiqisidir, Baloğlan müəllim. Ona istəyirəm Allahın köməkliyindən. Qardaşın azca dəstək olsan. Problem yoxdur. Hə. Klip çəkməzsən. Bəli, bəli. Aynen. O mahnıya. Sən nə vaxt dedin biz səhmədik? Var olasan. Allah ürəyini görə versin. Emilya. Sizin kimi qardaşlar var olsun. Doğrudan bir klip lazımdır sənə. Hə, Allahın köməkliyi. Danışmaq lazımdır. Allahın köməkliyi. Tərcüh xanımın yeni bir klipi var idi. O da bizdə yayımlanırdı da. Bəli, bəli. Hələ yayımlanır. Sizin kliplərdəki maşallah. Əla. Niye efirlere vermirsiniz? Yayımlayaq onları. İndi başlayırıq da yürək necə olur. Yaxşı olar inşallah. İnşallah. Emilya, sənə də klip seçək. Klip seçək sənə də. Emilya, öz bir klipdir. Klipi uşaq zədə lazım olsa Emilyanı seçək. Çox gözəl, ən gözəl baladır. Allah canına sağlıq versin. Bəli, Allah saxlasın. Allah bəxtini versin. Allah. Neçə dəqiqəmiz qalıb bizim? Hazırdır mahnı? Musiqisi qardaşlarım da var olsun da gözəl. Emilya, kısa bir tane şiir dene. Emilya, bir kısa bir şiir de görürüm hala. Mahnını hazırlayın. Kısa. Ha, da kısa. Tabi beş bent yok. De görürüm. Ama gözün aslı değil. Elinden haberin var mı? Dört bir yanın baksa. Seyit, gülünden haberin var mı? Ne zaman ki geldim size... Bayın oldum, kaşa, göze, zibilin çıxıbdı dize, külündən xəbərin var mı? O bədəki gəlin oldun, qabırğasıb qalın oldun, qaynanana zalım oldun, dilindən xəbərin var mı? Əl əsgərlə çəkmə dağa, ariflər baxsın hesaba. Cehizindir qırıq tava, malından xəbərin var mı? Emilya. Eləcə də vətənimizə layiqli bir xanım amin olsun, evlad olsun. Bugün gəldiyinizə görə hər birinizə xüsusi təşəkkürümü bildirirəm. Var olun. Çox sağ olun. Biz sizə təşəkkür edirik ki, bizi dəvət etdiniz. Var olasınız. Sağ olun. Pərvanə xanım, çox sağ olun. Sağ ol, dəvətiniz üçün çox sağ olun. Sağ ol, əmsi Turan balamız da dəvət edir. Turan, çox sağ ol, Turan. Çox sağ olun, çox sağ olun. Uğurlar, istedatlı bir balasın inşallah gələcəyin olur. Çox sağ olun, var olun. Çox sağ ol, İbrahim bəy, doğrudan da çox bizim üçün xoş oldu ki. Gəlin, gəlin. Bəli, bu bir işte bugün. Çox sağ olun, gəldiyinizə görə. Bayram günündə. Musiqçilərimiz, təşəkkür edirəm sizə də, var olun. Var olsun. Gəlsin ifa, gecəsiz deyirə, əyləş. Thank you.
Thank you.